Adım var. Ne için? O dövrdə Ayaz müəllim Xaçəpəsin liderlərini məhv eləmədi. Həmin adamlar da ölkəni riskinə saldı. Düzdür, burada başqa bir adam deyib ki, rüfət sahibi olub. Həmişə sizi müdafiə edir kimdirsə. Ayaz Mütəllimov cəhbə liderlərini məhv etsəydi, onun Səddamdan Pinasiyyətdən nə fərqi var? Yəni, belə də deyirsiniz, ola bilərdi hamısını. Ola bilərdi. Ayaz müəllim, 30 illikdir. Meydan hərəkatının 30 illiyidir. Siz meydan hərəkatı başlayanda plan komitəsinin sədri. Plan komitəsinin sədri idim, bəli. 30-15 gün orada meydan oldu, insanlar yeməklə, içməklə təchiz olundu. Deyirlər ki, görmüşəm hamısını. Mənim kabinetim meydana çıxırdı. Hamısını görürdü. Köməyiniz var idi mi? Siz də orada nəsə elədinizmi? Bu mənə çox maraqlıdır. Xalq kömək eləyirdi. Xalq cəbhəsi yox. Xalq cəbhəsi öz növbəsində. Hacə meydanı qaldıran xalq idi, Azərbaycan xalqı idi. Və mən deyirdim, indi də deyirəm, vaxtaşır düşəndə, məqam düşəndə mən deyirəm. Azərbaycanın onurqa sistemini sındıran ümumiyyətlə Azərbaycanı sındırdı. Azərbaycan sınmış bir vəziyyətə sahib. Niyə? Kim sındırdı bizi? Zaman. Zaman. Bir dəstə, bir sistem qaydada kənarlaşdırdı müəyyən qüvvələri. Başqalarını yarada bilmədik. Ancaq bu sistem sındı. Baxın, görün. İndiyin özünə qədər 93-cü ildən bəri həmin meydanda səs var, meydandan səs çıxır. Yox. Niyə? Mən belə hesab edirəm ki, xalqla hər hansı bir xadimin arasında körpü olaraq mütləq ictimaiyyət olmalı. İctimaiyyət. Bizim rəsmilərin səsinə ictimaiyyət də səs versəydi, həmən meydanda onda hamı baxacaqlar, deyəcəklər ki, burada xalq var. Ancaq o vaxtdan bəri sındırığımız, o onurğanı ki sındırdıq, xribət bir iləməliyirsiniz. Meydan zaqloq. Xalqın deyilsiz inamını sındırdıq deyə xalq gəlmədi. Gəlmədi. Bunun günahı həm də sizdədir, həm də müxalifətdədir, həm də hamıdadır. Hamıdır. Hamıdır. Niyə? Biz orada bir dəfə kabinetdən baxırıq, meydan gür-gür yorulmuyor. Yanında da Moskvadan bir adam var idi. Mən baxıram, gözüm kövrənir, yaşa. Üzümü qatardım bu qonağa, dedim, bu da de Azərbaycan sınarlı. Yəqər Rusiya sınarlı oldum, посмотрите. Никто не сумеет совладать с этим народом. Doğrudan da hamı çəkinirdi, qorxurdular. Bilirdilər ki, Azərbaycanın qüdrətinə varlıq edirlər. Hacı işlətmədik. Azman, bir neçə sualım qalır. Söhbət çox şirindir, sizi bilmirəm. Yorulmuram ki. Bir neçə sualımız qalır gələcəklə bağlı.